Tikinti materialları xeyli ucuzlaşıb, qiyməti kəskin düşən isə dikt və taxtadır. Satıcılar deyirlər ki, 2 həftə əvvəllə müqayisədə inşaat materialları xeyli ucuz təklif olunur. Hamısında demək olar ki, ucuzlaşma var, ən çox taxta ilə dəmirdə. 7 manatlıq dəmir olub 6 man, qubu taxtanı sadəcə 400-ə, 410 manat, indi 300 manat. Acizə simentin özündə 30 köpü, 50 köpü düşüb. Materiallar Ukraynadan gəlirdi, indi Ukraynada da müharibə gedir, ona görə ucuzlaşma gelir. Bir aydır ki ucuzlaşma gelir. 20 qəpik, 30 qəpik mismarda ucuzlaşma var. Bəzi satıcılar isə bildirirlər ki, təxminən 10 günə qiymətlərin yenə qalxacağı proqnozlaşdırılır. Mismardır, taxtadır, dəmir materialı ucuzlaşır. Mismar biri 40 idi, biri 50 idi, indi 1 manat 20 köpük olur. Dikdə nə qədər indirim var? 60 manat idi, indi 40 manat olur. Satıcılar deyirlər ki, qiymətlər isə də alıcılıq qabiliyyəti aşağıdır. Bu da mövsümlə əlaqələndirilir. Lakin ucuzlaşmanı fürsət bilib bazara üst tutanlar da var. İlə ucuzlaşmağına görə gəlmiş, həmən bu gün üçün bu burada. Hələ örtük materialı, tırışə materialı, yayda vırdıracaq. O sıfat indirim var. İnşaat üzrə ekspert Muxtar Ərturan deyir ki, 15-20 bəzi yerlərdə hətta 30% ucuzlaşma var. Əsasən ucuzlaşma laqa, taxta, dikt məsələlərində var. Həmçinin keramogranit və seramik mağazalarında, həmçinin bu armaturlara da, yəni dəmir metal sahəsində sirayət edib. Rusiyadan gələn malların əksəriyyəti, demək olar ki, 80-90%-ində ucuzlaşma var. Həmçinin dam örtüklərində də ucuzlaşma var. Təbii ki, Rusiya, Belarusiyadan gələn dam örtüklərindən söhbət gedir. Ekspert vurğulayıb ki, Rusiya-Ukrayna müharibəsinə görə topdan satış qiymətləri indiyindən materiallar da ucuzlaşıb. Əvvəl keramogranitin qiymətləri 35, 40, 45, 50, Hindistan keramogranitləri 60 manatdan və digər inşaat materialları 70-80 manatdan başlayırdısa, indi hal-hazırda 26 manatdan ala bilərsiniz. Ümumi 20%-ə yaxın keramogranitlərdə ucuzlaşma var. Qiymətləri 460 manata kimi gəlib çatan taxta dikt materialları bu günləri 360-370, ikinci, üçüncü sort materiallar 230-240 manata tapmaq olar. Ekspert bildirir ki, qiymətlərin martın ortalarına kimi bu cür stabil qalacağı proqnozlaşdırılır. İlham Əkələyeva, Seymur Əmirəhsanov, Xəbər Ertəsi.